Salam, hər vaxtınız xeyir olsun. Region TV və Region FM izləyiciləri, efirdə Regionun Səsi Xəbər İnformasiya proqramının ilk buraxılışı mikrofon önündə Minisa Zadədir. Bu saat olan ən son yeniliklərlə qarşınızdayıq. Əvvəlcə qısa anonslar, daha sonra təfərrüatlar. Bugün Azərbaycanda ilaxır çərşənbə qeyd olunur. Dövlət yol polisi bayram günlərində səfərə hazırlaşan sürücülərə müraciət edib. Daxili İşlər Nazirliyi Xankəndi ilə bağlı məlumat yayıb. Bugün Azərbaycanda ilaxır çərşənbə qeyd olunur. Novruz çərşənbələrinin sonuncusu torpaq çərşənbəsi, həmçinin yer çərşənbəsi kimi də tanınır. Xalqımız bugünü xüsusi təntənə ilə qeyd edir. Üzərlik yandırılır, tonqallar alovlanır, qulaq balları qurulur. Axırıncı çərşənbə axşamı yalnız yaxşı sözlər danışılması adət hesab olunur. Qeyd edək ki, Azərbaycana yaz fəsli martın 20-si Bakı vaxtı ilə saat 07:06-21-də daxil olacaq. Martın 20-si 21-i ölkədə Novruz bayramı qeyd olunur. Region TV ailəsi olaraq biz də bütün və bütöv Azərbaycanımızın qalib xalqını səmimi qəlbdən təbrik edir. Hər birinizə bol ruzi, əminəmanlıq və sülh arzulayırıq. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva sosial şəbəkə hesablarında ilaxır çərşənbə ilə bağlı paylaşım edib. Paylaşımda ilaxır çərşənbəniz mübarək sözləri qeyd olunur. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi qeyri-iş günlərində səfərə hazırlaşan sürücülərə müraciət edib. Onlara nəqliyyat vasitələrinin texniki sazlığına diqqət yetirmələri, hərəkət zamanı təhlükəsizlik kəmərini bağlamaları tövsiyə edilib. Sürücülər sürət rejimini yol və hava şəraitinə uyğun seçməli, ötmə və manevr etmə qaydalarını pozmamalı, tələskənliyə yol verilməməli, yorğun, yuxusuz halda sükan arxasına əyləşməkdən çəkinməlidirlər deyə müraciətdə bildirilir. Gəncə şəhərində 2 nəfər bıçaqlanıb. 1995-ci il təvəllüdlü Əskərov və 1985-ci il təvəllüdlü Məsimov mübahisə zəminində bıçaq xəsarəti alıblar. Hər iki şəxs xəstəxanaya aparılıb, onların kim tərəfindən və hansı şəraitdə bıçaqlandığı araşdırılır. Sosial şəbəkələrdə AXCP-nin Daşkəsən rayon təşkilatının sədri Sahib Məmmədzadənin saxlanılması barədə məlumatlar yayılıb. Daxili İşlər Nazirliyindən Mətbuat Xidmətinin regional qrupundan bildirilib ki, narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Sahib Məmmədzadə Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb, faktla bağlı cinayət işi başlanıb. Xankəndidə xeyli silah-sursat tapılıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə martın 18-də Xankəndi şəhər ərazisində 4 ədəd müxtəlif markalı avtomat silahı, 1 pulemyot, 1 tapança, 3 qumbara, 3 qumbara alışdırıcısı, 1 tüfəng, 33 patron darağı, 805 ədəd müxtəlif çaplı patron, 6 ədəd süngü bıçaq və digər sursatlar aşkar olunaraq götürüb. İdman xəbərləri ilə davam edək. AFFA prezidentliyinə namizədliyini irəli sürən yoxdur. Bunu Milli Assosiasiyanın mətbuat xidmətinin rəhbəri Elnur Məmmədli deyib. O bildirib ki, indiki ana qədər rəsmən namizədliyini irəli sürən olmayıb. Qeyd edək ki, AFFA-nın hesabat seçki konferansı aprelin 2-sində keçiriləcək. Belə hörmətli izləyicilər, bu sırada çatdıracaqlarımız bunlardan ibarət idi. Son olaraq qaynar xətt nömrəmizi diqqətinizə çatdırmaq istəyirəm. 070-511-0077. Şahid olduğunuz hadisələrin və ya hər hansısa bir mövzunun işıqlandırılması üçün qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Onu da qeyd edim ki, Region TV-nin sosial şəbəkə hesablarında gün ərzində paylaşılan xəbərləri bəyənib paylaşmaqla və sosial şəbəkə hesablarımıza abunə olmaqla bizə dəstək ola bilərsiniz. Hələlik özünüzə yaxşı baxın. Regionun səsi, səsimiz xalqın səsidir.